Baş prokurorluq qadınlara qarşı zorakılıq halları ilə bağlı müraciət edib. Qadınlara qarşı psixi və fiziki zorakılıq sağlam cəmiyyət üçün ciddi təhdid olaraq qalır. Təəssüflər olsun ki, təkcə bu ilin birinci yarım il ərzində 33 qadın qəsdən adam öldürmə cinayətinin qurbanı olub. Qadınlara qarşı zorakılıqla mübarizədə ən böyük maniyyə susmaqdır. Susaraq cinayətə ortaq olma. Qadına qarşı zorakılıq halları ilə üzləşdikdə dərhal Baş Prokurorluğun 961 çağrı mərkəzinə müraciət et deyə paylaşımda bildirilir.